Salam əziz izləyicilər, hər birinizi kanalımda xoş gördüm. Keçmiş, ötən yeni ilinizi təbrik edirəm. Allah sizə bu il ruzili, bərəkətli ömür qismət eləsin. Bu gün əziz izləyicilərim, mən sizə PlayStation 2, PlayStation 1 oyunlarını necə telefonda rahatlıqla oynamaq olar, dropsuz, kasmadan oynamaq olar onu göstərəcəm. Bunun üçün Android cihazlarda Play Market-ə, iOS sistemli telefonlarda isə App Marketə daxil oluruq. Mən burada Play Marketə daxil oluram. Play Marketə daxil olduqdan sonra biz axtarış bölməsinə bir dəfə klikləyirik. Kliklədikdən sonra burada axtarış yerində biz PPC SPP yazırıq. Və gördüyünüz kimi bir ədəd proqram önümüzə çıxdı. Bu PSP emulatorudur. Yəni gördüyünüz kimi. Yəni siz oyunları yükləyib buradan rahatlıqla oyunu oynaya bilirsiniz. Quraşdırına bir dəfə vururam. Qeyd edim ki, PlayStation 3, PlayStation 4, PlayStation 5 oyunlarını PSP emulatoru açmır. İndi PSP emulatorumuz, yəni proqram yükləndikdən sonra bir dəfə oyuna başla və yaxud açın düyməsinə bir dəfə klikləyirik. Kliklədikdən sonra bizdən yer istəyir. Burada mən oku vururam. Oku vurduqdan sonra ana səhvəyə gəlirəm. Ana səhvəyə gəldikdən sonra bu qovluğu istifadə edim. Məsələn, bir ədəd qovluq yaradıram. Qovluq adı. Yəni buradan plus işarəsini bir dəfə vururam. Gördüyünüz kimi plus işarəsini bir dəfə vururam. Buraya yazıram PPS, SPS. Yəni fərq eləmir. Yəni böyük, kiçik və yaxud adın istəyirsiniz PlayStation qoyun, istəyirsiniz kompüter qoyun, fərq eləmir. Əsas qovluq olsun. Qovluğu yaratdıqdan sonra burada qovluğu istifadə edin var. Qovluğu istifadə edinə bir dəfə klikləyirik. Dil tətbiqinə daxil olmaq üçün sizə icazə istəyir. İcazə verin bir dəfə klikləyirsiniz. Kliklədikdən sonra biz tətbiqə gəlirik. Tətbiqdə bizim telefonumuzun yaddaşının boş olmağı, yəni yaddaşdan istifadə üçün yer istəyir. Biz oku veririk. Yəni oku verdikdən sonra burada səhvə gördüyünüz kimi boş yerdir. Çünki bizim oyunlarımız yüklü deyil. Bunun üçün də oyunları yükləmək üçün biz daxil oluruq internet brauzerinə. İnternet brauzerinə daxil olduqdan sonra axtarış bölməsində həmin proqramın, yəni emulyatorun adını yazırıq və sonuna ISO əlavə edirik. ISO belə deyim sizə sıxışdırılmış, açılmış tətbiqdir. Siz onunla rahat yüklərsiniz. Çünki siz onu yükləyəndə Zarziver və yaxud başqa fail idarəçi proqramlar lazım deyil. Bir dəfə üzərinə vururuq. Üzərinə vurduqdan sonra romfun.com, yəni buna bir dəfə vururuq. Mən buradan oyunları çox vaxt yükləyirəm. Burada məsələn oyunlar var. Gördüyünüz kimi GTA Vice City, sonra God of War, Ghost of Sparta, God of War Change Olympus, Tekken var, sonra Need for Speed, FIFA, Assassin's Creed. Yəni burada çox PlayStation 2 oyunlar var. Məsələn, Spider-Man 3, Tekken var yenə, sonra WWE var, Mortal Kombat var. Yəni siz PlayStation 2 dedikdə, yəni bu oyunları nəzərdə tuturam da. Yəni siz gedib The Last of Us oynaya bilmərsiniz ki bu telefonda. Ondan sonra Need for Speed Carbon var. Sonra yenə PlayStation oyunları var, Medal of Honor var, Call of Duty var. Yəni yoxdur. PlayStation 2 oyunlarında yoxdur. Mən də test üçün bir ədəd oyun yükləmişəm. İndi onu göstərəcəm. Həmin oyunu bir dəqiqə tapım. Səhv etmirəmsə bu olmalıydı. Bəli, indi sizə necə oyunu yüklədikdən sonra, yəni oyunun yüklənməyini qaydası. İndi isə mən sizə oyunu necə yüklənir onu göstəreyim. Oyunu yükləmədən ötəri bir dəfə üzərinə klikləyirik. Kliklədikdən sonra burada download, yəni ki yüklə. Download'ı bir dəfə vururuq. Sonra bizə
burada oyunların adları hansı serverdə olsun, yəni oyundan oyuna dəyişilir. Hər bir oyunun öz ölkə üçün, hər bir server üçün öz qadağaları və yaxud da plusları və minusları var. Siz məsələn görürsünüz ki, burada God of War Chance Olympus Asiyada İngilis və səhv etmirəmsə Yeni Zelanda tərcüməsi var. Burada isə Fransadır, sonra Avropadır, Avropa betadır. Koreya dilindədir, Amerika dilindədir, demoları var. Burada məsələn bunu bir ədəd vururuq. Vurduqdan sonra bizi reklam qarşılayır. Reklamı bir dəfə reklamdan çıxandan sonra bir dəfə də həmin tətbiqin üzərinə klikləyirik. Kliklədikdən sonra artıq bizə 5 saniyə vaxt istəyir ki, biz onu yükləyək. Onu yükləmədən ötəri də download no. Bir dəfə də bunu basırıq, bizi yenə reklama atır. Burada download 1.1 yenə vururuq. Deyir ki, dosya təkrar indirilsinmi? Yəni mən bunu indirmişəm. Verdiyimdə sizə test məqsəddir. Mən iptalı vururam. Oyun yükləndikdən sonra sizin indirmələrə düşür. Yəni download tətbiqinə düşür. Onu da necə tətbiqdən, yəni emulyatordan necə yükləmək olar onu göstərəcəm. Burada yüklə düyməsinə bir ədəd klikləyirik. Yüklə düyməsinə kliklədikdən sonra bizim artıq telefonumuzun yaddaşına gedirik. Telefonumuzun yaddaşına getdikdən sonra burada download, yəni yüklənmişlər. Yüklənmişlər tətbiqinə, yəni faylına, dosyasına bir dəfə klikləyirik. Kliklədikdən sonra tez bir zamanda, yəni tapmaq istəyirsinizsə tətbiqi, burada mən sizə gözəl bir üsul öyrədəcəm. 3 nöqtənin üzərində bir dəfə klikləyirsiniz. Kliklədikdən sonra çeşidləyin var. Çeşidlədikdən sonra ölçüdə əvvəlcə ən böyük olan var. Bax burada. Ölçü əvvəlcə ən böyük olan. Bunu vurursunuz. Gördüyünüz kimi burada mən yüklədiyim oyunlar var. God of War, Tekken 007. Mən God of War'ın üzərində bir dəfə klikləyirəm. Kliklədikdən sonra Chance of Olympus Asiyada, yəni deyir ki, bu tətbiq zip yüklənilsin. Mən burada play vurub adi də oynaya bilərəm. Yükləyib sonra da oynaya bilərəm. Bunun üçün installın üzərinə bir dəfə vururam. Yəni oyun artıq yüklənir. Bəli, gördüyünüz kimi install game from zip file'da artıq burada install et, yəni ki, yükləndi söz gəldi. Geri düyməsini bir dəfə vururuq. Sonra burada açılanlar və yaxud da burada ev işarəsi var. Ev işarəsini bir dəfə klikləyirik. Kliklədikdən sonra artıq bizim oyunumuz tətbiqdə, yəni görsənir. Burada da gördüyünüz kimi artıq oyun artıq açılıb. Mesela burada da oyunda öz bildirir ki, siz oyunda nələr edə bilərsiniz. Belə izləyicilərim, artıq gördüyünüz kimi oyunumuz yükləndi. Yenə belə oyunlar yükləmədən ötəri mən həmin linki yəni sizinlə paylaşacağım. Yəni bu saytın linkini sizinlə paylaşacağım ki, siz rahatlıqla oyunlarınızı girib yükləyib oynaya biləsiniz. Bəli, videomuz bu qədər əzizləyicilər. Əgər video sizin üçün faydalı oldusa, zəhmət olmasa bəyənib abunə olmağı unutmayın. Videonun altında şərh yazmaqda unutmayın əzizləyicilər. Oldu, çox sağ olun.